üç günlük bir ömrü olan kəpənək dilinə vurmurdu nə su, nə yemək. Yaşasa da ömrün o son çağların, aşiklik tutmuşdu gözün, qabağın, sevirdi ürəkdən çoban yastığın, heyəcan qurutdu dilin, dodağın, dedi, gözəl çiçək, aşiqəm sənə, ömrümün son anı, rəhm eylə mənə, sevirəm mən səni, bircə kəlmə din, yandırır qəlbimi odun, həsrətin. Çoban yastığı çox utandığından susurdu üzünə onun baxmadan. Qəfil kəpənəyin halı dəyişdi, yazığın ömrünün sonu yetişdi. Güclə çiçəyinin səsini eşitdi. Mən də səni sevdim, o söyləmişdi. Əfsus, etirafın çox ləng etmişdi. Sevib sevildiyi əldən getmişdi. Pərişan axıtdı göz yaşın çiçək. Söyləndi, kaş ki, tez deyərdim gərək. Düşdü xəstəliyə üzüntüsündən həyat işartısı, itdi üzündən bu həsrət, intizar qəlbini yedi. Tökülən hər ləçək, sevirəm dedi, sevir, sevmir sözü bu əfsanədən yarandı, düşmədi heç vaxt dillərdən. Bravo.